İngiltərə Premier Liqasının 33-cü turu çempionluq görüşü kimi göstərilən maçla əlamətdar olub. Titulun son sahibi Manchester City yarış cədvəlinin lideri Arsenalı qəbul edib. Etihad stadionunda keçirilən qarşılaşmada hesabı 7-ci dəqiqədə Kevin De Bruyne açıb. Hücumlarına ara verməyən şəhərlilər 46-cı dəqiqədə fərqi artırıblar. Bu dəfə John Stones qapını dəqiq nişan alıb. İlk hissə 2-0 hesabı ilə yekunlaşıb. 54-cü dəqiqədə De Bruyne özünün ikinci komandasının 3-cü qolunu vurub. 86-cı dəqiqədə Rob Holding toplardan birinin əvəzini çıxsa da, Londonlular bundan artığını bacarmayıblar. Əsas vaxtı artırılan dəqiqələrdə isə Erling Haaland maçda son nöqtəni qoyub. Manchester City Arsenal 4-1. Qələbə sayəsində xallarının sayını 73-ə çatdıran City ikinci pillədə olsa da, ehtiyatda daha iki görüşü var. 4 oyundur qalib gəlməyən və 75 xalı olan Arsenal isə hələ ki çempionata başçılıq edir. İtaliya Kubokunda ilk finalçı müəyyənləşib. Mükafatın son sahibi Inter, Giuseppe Meazza Arenasında Juventusu qəbul edib. Qarşılaşmada yeganə qolu Federico Di Marco vurub. Tərəflər arasında ilk maç 1-1 hesabı ilə başa çatdığı üçün Nerazzurri iki görüşün yekununda finala yüksəlib. İspanya çempionatının lideri Barcelona 31-ci turu gözlənilməz məğlubiyyətlə tamamlayıb. Rayo Vallecano'nun qonağı olan Kataloniyalılar yerli kollektivdən Alvaro Garcia və Fran Garcia'nın qollarına ancaq bir dəfə cavab veriblər. 2-1 hesabı ilə qalib gələn Rayo hazırda 43 xalla 9-cu yerdədir. Son 4 oyunda 3-cü dəfə xal itirən Barça isə ilk pillədəki mövqeyini qoruyur.